İnsanı sosiallaşdıran başlıca amil ünsiyyətdir. İlk baxışdan sadə görünən bu qavram əslində incəliklərlə dolu çox çətin bir bacarıqdır. Amma bu məlumatın bizim sujetə heç bir adət yoxdur. At, mas. Mehmo, zərt tutma. Əməlli başlı zərt tutursan, heç zərt tutma. Mənim zərt tutum atanlarda, tutmadan zərt tutmaq olar ki. Zərt tutur, ha, Mehmo. Dedim bunu gətirmə, də zərt. Elçin, nərdi düzəməlli oyuna, zərt tutma. Məlim, zərt tutma. Yox, yox, zərt tutma. Marsa gedirəm. Pəncudur, oyna. Dubil, zərt tutan Allah dubil verənlər. Oyna. Gəl. Alo. Nə? Rahatlar, artist. Bomba? Elçin, otur artisti eləmə, dubil oyna. Aynen dubil. Bomba, bomba. Nə bomba? Bomba, gəlirəm uşaqla, bomba. Açı, oyun qaldı. Aparıcılarımız Günay və Tacirə partiyə hazırlaşmaq üçün alış-verişə gəliblər. Ayrı-ayrı mağazalara girirlər. Seçimlər normal qaydada gedir. Axı onlar hardan bilərdilər ki, iki fərqli mağazadan eyni paltarı bəyənib alacaqlar. Yəqin ki, sonda heç bir xoşa gəlməz hal olmaz. Nima, kəs. Göy yoxsa qırmızı? Qırmızı nə? Tərcim. Göy, göy kəsib. Dək, hamısını kəs, kəs. Hamısını? Hə. Dək, çək gəldi. Dəyişə qoy. Hə, Günay. Bomba. Deməli, bomba. Bomba o deyil. Ha? Kəsdi. Bunu demirik. Bə nə deyil? Deyil, parti bomba olacaq. Parti bombadır. Gedə onu kostümümüzü giyinək də. Bağla. Yaxşı. Bəli, kostümümüzü giyinək. Nagilləri kəsdin? Mədinə, deyəsən bu dəfə sən hamıdan daha tez hazır oldun. Yox, Mədinə. Leyla deyəsən tam hazırdır. Mükəmməl görünürsən, Leyla. Bircə bu yox. Hələ vaxta var. Bəlkə partiyə çata bildin, Leyla. Amma yox, hələ bu harasıdır. Amma elçin, liftə qalmışam mən burada, gecikəcəm axı. Gəl çıxar məni burdan elçin, lift tərpənmir, durub yerində. Maraqlı günün sonunda bütün aparıcılar bir arada. Görürsən burada nə baş verir? Salam uşaqlar, nə münasibətlə yığışmısınız bura? Bugün Kəpəzin ad günüdür. Bugün Kəpəz TV-nin ad günüdür. Kəpəz TV ad günü. Mübarək. Finalı da çəkəcək sonuna. Ad günü mübarək. Bunun sonra da bu jetonla işləyir. Mama, papa, salam.